Pərvanə Nadir qızının təqdimatında uşaqlığın son gecəsi başlayır. Salam, hər vaxtınız xeyir olsun əziz dinləyicilər. Bugün uşaqlığın son gecəsində daha bir maraqlı həmsöhbətimiz var. Qonağımız xalq artisti Teyyub Aslanovdur. Teyyub müəllimi siz ifalarıyla, səsləndirdiyi muğamlarla yaxından tanıyırsınız. Teyyub müəllimin bugünkü gündə bir sənətkar kimi tanınması hər hansı bir yola bağlıdır. O yola ki, o yolda müsahibimizin həm çətinlikləri olub, həm sınaqları olub, həm də böyük uğurları olub. Hər şeydən öncə Teyyub Aslanov bugün özü də bir müəllimdir. Və düşünürəm ki, onunla biz bugünkü verilişimizdə həm bir xanəndə kimi, həm də bir müəllim kimi yaxından söhbət edə biləcəyik. Hoş gəlmişsiniz Teyyub müəllim, necəsiz? Salam, hər vaxtınız xeyir olsun Pərvanə xanım. Yaxşıyam, yaxşı olasınız. Son günlər biz tarixin elə səhifələrinə şahidlik edirik ki, doğrudan da çox qürur verici günlər yaşayırıq və Azərbaycan bugün qalibdir. Gözəl hisslərdir. Ondan başlayayım ki, əslində son deməli günlər, son vaxtlar Azərbaycan ordusu, müzəffər Azərbaycan ordusu, igid əskərlərimiz, mərd əskərlərimiz Ali Baş Komandanımız başda olmaqla sözün əsl mənasında tarix yazdılar. Sözsüz ki, xalqın birliyi, hamı deməli bir amal uğrunda mübarizəyə, yəni qalxdı, yəni birlik oldu, xalqda birlik yarandı. Yəni əslində biz elə bir xalqıq hamımız, həmişə bir olmuşuq, amma bu dönemde mütləq lazım idi və birlik elə bil ki bizim həm də köməyimiz oldu. Göydə Allah, yerdə Ali Baş Komandan və xalqın birliyi deməli bu tarixi günlərə gətirdi, çıxartdı bizi. Çox sevinirəm, çox sevincliyəm və əslən özüm də bilirsiniz Qarabağlı olduğuma görə Tərtər bölgəsindənəm mən. Yəni iki qat sevincim yəni ki artıqdır. Nə bilim, yəni həyəcandan sözün açığı sözləri ard-arda düzüb deyə də bilmirəm. O qədər yəni sevinirəm, sevincliyəm. Tək mən deyiləm ki, bütün xalqımız sevinir. Qələbə münasibəti ilə hamını təbrik edirəm. Allah eləsin ki, qələbəmiz inşallah, bu qələbəmiz əbədi olsun. Əbədiyən o torpaqlarda necə yaşamışıq həmişə, həmişə də yaşayaq inşallah. Dediniz ki, Tərtərdənsiz, amma Bakıda doğulmuşsuz. Yəqin ki, valideynlərinizin Tərtərə köçməsinin maraqlı bir tarixçəsi olub. Yəni, atam Tərtərlidir, anam qərb tərəfdən Axstafalıdır. Yəni, qismət belə gətirib ki, yəni, onlar elə bil ki, Bakıda yəni, tələbə olublar hər ikisi. Yəni, ailə qurublar və biz də elə burada doğulmuşuq bütün. Biz dörd qardaş, bir bacıyıq ailədə. Yəni, hamız Bakıda doğulmuşuq, Bakıda böyümüşük, Bakıda təhsil almışıq. Evdə dörd qardaşın olmağı, dörd oğlan uşağının olmağı və onları düzgün tərbiyə etmək, bu heç də asan deyil. Çətindir. Niyə deyirsiniz çətindir? Yəqin ki, müəyyən xatirələriniz var uşaqlıq illərinizlə bağlı. Çətin deyəndə ki, yəni, nə bilim, valla biz gözümüzü açmışıq, anam, atam necə tərbiyə veribsə, yəni o tərbiyəni götürmüşük və çalışırıq ki, üzr istəyirəm dönə-dönə böyüklərdən, yəni çalışırıq ki, biz də evlatlarımıza o tərbiyəni aşılayaq, bizə verilən. Hər dövrün öz çətinliyi var sözsüz ki, indi hər halda bilirsiniz, yəni ailədir də, yəni ailədə hər cür çətinliklər olur sözsüz ki, indi 5 nəfər evlat ailədə. Yəni, indi çox nadir hallarda mən rast gəlirəm. 2 dənədən, 3 dənədən artıq olmur. 5 dənədən, amma biz çox mehriban olmuşuq. Yəqin ki, bu mehribançılığı da biz elə valideynlərimiz aşılayıb, valideynlərimiz yaradıb, başa salıb bizə ki, mehriban olmaq lazımdır və biz də indi yenə qədər elə mehribanıq. Allah hamını mehriban eləsin, bütün bacı qardaşları. Mən ailədə üçüncüyəm. Böyümüz ailədə bacımdır, sonra Üzeyir qardaşım, sonra mənəm, üçüncü mənəm, məndən sonra Elşən, Rövşən qardaşlarım var. Bir şey soruşum, valideynlərinizin sizə verdikləri ən, belə deyim də, məşhur cəza üsulu hansıydı? Ola bilməz ki, bir evdə dörd oğlan uşaq olsun və onları nədəsə cəzalandırmayasın. Atamı desək, məsələn, atam bizə elə bir yanaki baxmağı bəs eləyirdi. Yəni demirəm, atam çox mehriban idi, yəni bizə qarşı çox mehriban olub, çox qayğı keş olub. Amma biz də indi uşaq olmuşuq da sözsüz ki, səhvlərimiz olub, elə bir tərs baxmağı bizə bəs eləyirdi ki, nədir? Ana, ata, bunlar Allahdan sonra ən müqəddəs insanlardır.
Mənə elə gəlir ki, belə olmalıdır. Anaya qarşı, atıya qarşı qayıtmaq, nəsə söz demək. Demişəmsə də Allahdan indən günahlarım bağışlasın mənim ki, ola bilər də indi uşaq olmuşuq nəsə, amma yadıma gəlmir ki, nəsə elə bir şey olsun. Teyyub müəllim, hansı məktəbdə oxumusunuz? Mən indiki Bakıxanov qəsəbəsindəki 96 sayılı tam orta məktəbdə oxumuşam. Birinci sinifdən 10-cu sinifə qədər. Hal-hazırda həmin məktəb mənimlə bir sinifdə 10 il oxuyan şəhid İlqar Əliyevin adını daşıyır. İlqar Əliyev adına 96 sayılı tam orta məktəb gedirindi. İlqarı xatırlayırsınız? Əlbət ki, xatırlayıram. Nə kimi xatirələriniz var şəhidimizlə? Çox gözəl xatirələrim var. İlqar, Allah ona rəhmət eləsin qəni-qəni, çox mərd bir insan idi elə uşaqlığından. Bir neçəsini təxminən haradasa 7-ci sinifdən sonra o idmanla məşğul oldu. Birdən-birə elə bil ki, idman onu qabağa atdı, yəni bədən quruluşu. Sonra da ilk könüllərdən, səhv eləmirəmsə, Çaykənd yaxınlığında şəhid olmuşdu, o döyüşlərdə şəhid olmuşdu. Çox mərd bir insan idi, gözəl dost idi, ailə canlı idi, təzə evlənmişdi, bir oğlan uşağı da var idi, evladı. İlqarı yaxşı xatırlayıram. Nəinki İlqarı, bütün sinifimizi, qız da oğlanı hamısını yaxşı xatırlayıram. Bəs bugün Teyyub müəllim münasibətiniz var onlarla? Bəli, mənim yadımdadır ki, uzun illər münasibət olmadı, yəni oğlanlarla var idi, qızlarla demək olar ki, yəni görüşmürdük, amma mən bir təşəbbüs elədim, 30 illiyimizdə nə qədər bacardımsa yığdım bunları, təxminən bir 20 nəfər topladım, oğlanlı qızlı, 30 illiyimizi keçirdik, məktəbi, deməli mən bitirmişəm 84-cü ildə məktəbi, 2014-cü ildə yığdım bunları, Allah hamısına can sağlığı versin, bizim sinif rəhbərimiz Şura müəllim, ədəbiyyat müəllimi, Allah ona da can sağlığı versin. Onu da sürpriz elədim uşaqlara. Sonra coğrafiya müəlliməmiz var idi, Solmaz müəllimə, bir də Şəfiqə müəllimə, biologiya müəllimimiz. Onları da sürpriz elədim uşaqlara. Restoranda oturanda elə bil ki, onları maşınla gətirdik. Yəni uşaqlar da çox sevindilər. Gözəl, gözəl, gözəl günləri xatırladıq. Əvvəl getdiyi məktəbə, hələ öz partasında oturdu. Yəni belə... Təşəbbüskar siz oldunuz və mən belə başa düşdüm ki, siz uşaq yaşlarınızdan çox yaxşı təşkilatçılıq qabiliyyətinə malik olmuşsunuz. Çalışmışam, əvvəlim belə. Hansı öhdəlikləriniz var idi məktəbdə dərs oxumaqdan başqa? Mən ümumiyyətlə, deyim ki, məsələn, uşaq yaşlarımdan bir neçə, məsələn, idman növləri olub və yaxud da ki, başqa getmişəm dərnəklərə. Onlardan deyim sizə ki, məsələn, şahmatla məşğul olmuşam, birinci dərəcəm olub, futbolla məşğul olmuşam, profesional futbol, yəni getmişəm, çox xoşum gəlirdi futbol oynamağa. Nə bilim, idmanın başqa növlərindən də olub ki, yəni getmişəm, amma bunların içində gəldim, axırda xanəndə oldum. Çox maraqlıdır. Şah yaşlarından oxuyuram, amma onu da deyim sizə. Şahmatla musiqi arasında hansı bağlılıq var? Bunların hamısını birləşdirən, yəni bir amil var deyim belə. Yəni nədir bunları birləşdirən? Şahmatı da beyinlə oynamalısan, oynamalısan. Futbolu da beyinlə oynamalısan. Elə musiqi də elə tək ürək deyil ki, ürək toxumalıdır, səs toxumalıdır, amma ki beyinlə, ağılla hamısını qurub-quraşdırmalısan. Sonra da deyim ki, mən deməli incəsənət institutuna qəbul olmamışdan əvvəl məktəbdən sonra mən neft mühəndisliyi oxumuşam. Bəli. Neft və kimya institutuna qəbul olmuşam, elə məktəbi bitirən elisi. Yəni, orada da bilirsiniz ki, ən öndə gedən fənlərdən biri riyaziyyat fənnidir. Bunların da hamısını birləşdirən yəqin ki, riyaziyyatdır. Yəni, riyaziyyatı yaxşı bilirsənsə, elə şahmatı da yaxşı oynaya bilərsən. Musiqini də. Musiqi də, yəni elə riyaziyyatdır. Bəli. Musiqi həm riyaziyyatdır, həm ədəbiyyatdır, həm nə bilim, bütün fənləri özündə cəmləşdirir. Siz ilk dəfə nə vaxt bildiniz ki, yaxşı səsiniz var? Bunu sizə kim dedi? Nə bilim, valla mən uşaqlıqdan oxuyuram. Yəni yadıma gəlir, 5 yaşım yadıma gəlir. 5 yaşımda mənim atam rəhmətliyi mənə bir qabal almışdı. Belə tədrisdə istifadə olunan balaca qaval idi. Bir də nağara almışdı mənə. Mən o qavalı çalıb oxuyurdum. Amma 7 yaşından yadımdadır ki, nağara sinifinə yazdırdılar məni.
Nağraya getdim mən. Nağra sinifini bitirəndən sonra, yəni xırda-xırda oxumaq mənə elə təqib eləyirdi. Məktəb illərində, məktəb deməli şənliklərində, bayramlarda mən ifa eləyirdim. İndi özüm nə öyrənmişdimsə də, hətta 8-ci sinifdə, 9-cu sinifdə olanda mən bir parça muğam da ifa eləyirdim. Özüm bildiyim kimi, mən demirdim ki, professional bir muğam oxuyurdum, yox. Yəni, oradan buradan öyrəndiyim kimi. Amma, yəni sonralar artıq elə bil ki, necə deyim, hopmuşdu mənə o muğam sevgisi. Və mən də professional muğam oxumaq qərarına gəldim, öyrənmək daha doğrusu qərarına gəldim və gəldim Nərman Əliyevin yanına. O vaxta qədər mən bilmək istəyirəm ki, Neft Akademiyasını bitirəndən sonra oldu mu keç neftçi işləyəsiniz? Neçə gün həyatınızın neçə gün? Mən işləmişəm, 2 il işləmişəm. Mən sadəcə olaraq qəbul olmuşdum axşam şöbəsinə. Hı-hı. Axşam şöbəsi də belədir ki, səhərlər işləməlisən. Həmin sahədə işləmək daha yaxşıdır. Çünki o vaxt tələb eləyirdilər bizdən ki, iş yerindən arayış və həmin öz sahəndə. Mən də qazmaçı köməkçisi işləmişəm. Təsəvvür eləyin, 2 il. Kinoda deyirəm, mən neftçi xanəndə, mən qazmırdım, mən montaj eləyirdim. Yox, mən qazmaçın köməkçisi işləmişəm 2 il. Qış, yay, bilməmişik. Yəni o şaxtalı gündə də, isti günlərdə də, yəni o əlimdə sepili açar deyirlər də, o turbaları deməli bağlamışam qazmaçının yanında. 2 il. Anlayışım var əlbəttə ki. Mən çox istəyirdim neft mühəndisi olum, çünki atam rəhmətli neftçi idi, yəni neft mühəndisi idi, çox savadlı neft mühəndisi idi. Mən də qərar almışdım ki, onun yolunu davam eləyim. Əfsuslar olsun ki, davam eləyə bilmədim. Amma yəqin ki, özümü tapdım. Bu bir sahədə özümü tapdım. Bugünkü verilişdə xalq artisti Teyyub Aslanovla həmsöhbətik. Teyyub müəllim, hamı sizə bildirirdi yaxşı səsiniz olmağınızı. Siz Nəriman Əliyevin yanına gəldiniz. Nəyə görə qərar verdiniz ki, məhz Nəriman Əliyevin yanına gələcəm? Çünki o vaxtlar bir çox bizim məşhur ustad xanəndələrimiz var idi. Təkcə Nəriman müəllim deyildi. Bəli, mən qəbul oldum İncəsənət İnstitutuna. Orada da müəllimim, deməli, bizim Respublika Əməkdar artisti, mənim ən çox sevdiyim insanlardan və ifaçılardan sayılan Yaqut xanım Abdullayeva mənim müəlliməm oldu. Mən ona muğam öyrənməyi dedim ki, muğam öyrənmək istəyirəm. O da məsləhət bildi mənə ki, yəni Nərman Əliyevin yanına getmək lazımdır və məhz o mənə apardı, Nərman Əliyevinlə tanış eləyib. O mənə tanış elədi, o tanışlıqdan sonra mənim Nərman müəllimlə deməli muğam öyrənməyim başlayıb. Bəli, bu il bizim ustad sənətkarımızın 90 illiyidir. Bəli. Və əlbəttə ki, Nərman Əliyevin bugün yetirdiyi nə qədər saysız xanəndələr ordusu var, hətta belə deyərdim. Çünki bugün həqiqətən əziz dinləyicilər, tanınan, sevilən, titulları olan xanəndələrin əksəriyyətinin müəllimi məhz Nərman Əliyev olub. Teyyub müəllim, Nərman Əliyev sizin müəlliminiz olandan sonra həyatınızda nə dəyişdi? Düz deyirsiniz ki, Nərman müəllim, yəni çox gözəl müəllim, çox gözəl pedaqoq olub və onun saysız hesabsız tələbələri var. Bugünkü gündə adlarını saymaqla bitməz, əməkdar artistlər, xalq artistləri, böyük bir ordu mən deyərdim, xanəndə ordusu yetişdirib. O da öz müəllimindən sonra, yəni Seyid Şunskinin tələbəsi olub, Seyid Şunski də gözəl pedaqoq və ifaçı idi və onun da saysız hesabsız xanəndələr yetişdirib. Bilirsiniz nə dəyişdi? Yəni, bir var ki, mənim muğama baxışım dəyişdi tamam. Çünki bir var ki, mən, məsələn, o vaxta qədər valları qoyurdum qabağıma, kimdənsə nəsə əzbər öyrənirdim. Amma onda başa düşdüm ki, ustad yanında dərs almaq, öyrənmək tamam bir başqa aləm imiş. Lazımlıdır. Təhsil mütləq lazımdır. Niyə? Çünki muğamın sən hansısa bir yazıdan öyrənəndə onun dərinliyinə gedə bilmirsən. Amma ustad yanında o sual-cavab ki, bu nədir, bu necədir, onun həm elmi tərəfini öyrənirsən, həm də ki, praktik tərəfini öyrənirsən, tamamilə anlayış əsas odur ki, sən ona qarşı baxışın, anlayışın dəyişir və sonra da ki, onun dərinliyinə, belə deyək də, o dəryaya baş vura bilirsən. Bilirsənsə, deməli, nəsə öyrənəcəksən, amma nə qədər də öyrənirsən, elə görürsən ki, öyrənməli çox şey var, öyrənib qutara bilmirsən. Nərman Əliyevlə
uzun illər deyə bilərəm də. Yəni bir neçə il siz çalışdınız, öyrəndiniz ondan. Özünüz də bu gün müəllimsiniz. İncəsənət Universitetində səhv etmirəmsə, kafedra müdürüsünüz. Öz müəlliminizdən öyrəndiyiniz nələr var ki, onları bu gün öz fəaliyyətinizdə tətbiq eləyirsiniz? Çox şey var. Ən birinci odur ki, elə onun elə bil ki, dərs demək o nə deyirlər ona? Tərzi. Və o tərzi mən çalışıram ki, o tərzlə dərs keçim. Sözsüz ki, indi özümdə də nəsə varsa əlavə eləyirəm. Amma onun elə bir qəribə bir tərzi var idi ki, belə demək mümkünsə, yəni oxuya bilməyəni də bəlkəm də örgədə bilirdi. O qəribə bir tərzdir. Mən bilmirəm ki, onun nə tərdiyim, o sözlə ifadə etmək mümkün deyildi. Onun səbri, səbirli olmağı, tələbələrinə qarşı qayğıkeş olması, hərdən danlayırdısa, deyək ki, amma tez onu könlünü almaq, xoş söz demək, danlayanda da elə danlayırdı, əslində ki, adam istəyirdi elə danlasın səni. Çünki o danlağın özündə bir qəribə məktəb var idi. Bax, o şeylər hamısı yadımdadır. Ona görə deyirəm ki, məsələn, oxuya bilməyəni də, öyrənə bilməyəni də o tərz öyrədə bilirdi. O, məhz o tərzi, o məktəbi öyrədə bilirdi ki, onu, yəni nəsə bu tələbə öyrənə bilsin. Belə. Və Nəriman Əliyev sizə misal üçün verdiyi öyüd nəsihətlərdən, ki, dediniz ki, həm də atalıq qayğısı ilə yanaşırdı, qayğıkeş insan idi. Hansılar var ki, bizdə belə bir söz var, sırğa elib qulağımdan asmışam. Nəriman Əliyevin hansı tövsiyələri var ki, siz bu gündə məhz onun dediyi kimi hərəkət edirsiniz? İstəyir müəllimlikdə olsun, istəyir ifaçılıqda olsun. Bəli. Müəllimlikdə belə idi ki, yəni Nəriman müəllim deyirdi ki, elə öyrənin ki, yəni gələcəkdə öz tələbələriniz də olanda onlara da öyrədin, yəni həmin bu düzgün yolu. Əsas o idi ki, muğamın itməməsi üçün onu düzgün öyrənib, düzgün təbliğ etmək lazımdır və düzgün ötürmək lazım gələcək nəsillərə. Bunu həmişə deyirdi ki, mütləq bunu düzgün öyrənin ki, siz gələcəkdə öz tələbələrinizə də ötürə biləsiniz və sizdən sonra o tələbələr də o düzgün yolu, klassik yolu ötürə bilsinlər. Bu ifaçılıqda da məsələn olurdu ki, məsələn deyirdi mənə ki, indi öyrənirsən, indi bu dərs yoludur. Sözsüz ki, qulaq asacaqsan, biraz da özün üçün yığacaqsan, öz ürəyini qoyacaqsan, biraz da böyüdəcəksən, yəni o öyrəndiklərini. Amma ola bilər də indi təcrübəsinə görə deyirdi də. Məsələn, ola bilər ki, indi səsdir. Bir də görsən, xəstələnə bilərsən, səsin sözümə qulaq asa bilməz. Amma mütləq oxumalısan. Sən elə bir yerdəsən ki, onu oxumalısan da. Onda heç özünü itirmə, əlavə heç nəyə eləmə, deyək ki, o fantaziyalar eləyirik, oxuyuruq. İmprovizələr. Onları eləmə. Elə necə dərs yolu öyrətmişəmsə, elə oxu, səsin də eləyəcək, yəni sözümə qulaq asacaq. Doğrudan da bir var ki, indi istəyirsən, improvizə eləyəsən, səs də sözümə qulaq asmır axı, alınmır o şeylər. Amma dərs yolu necə oxuyursansə, o həmin öyrətdiyi kimi. Oxuyursan, dəstgahı da yola verə bilirsən Allahın köməkliyindən. Bax, o şeylər hamısı təcrübədən, Profesionallıq da əlbət ki, belə şeyləri var. Siz bugün Azərbaycan muğamını təbliğ edən xanəndələrimizdənsiniz. Yəni, dünyanın yarısından çoxunda olmuşsunuz və olduğunuz ölkələrdə də böyük salonlarda Azərbaycan muğamını təbliğ etmişsiniz. Səyahətlə bağlı hansı hekayələriniz var? Olur ki, təyyarədə uçan zaman xatirələr qalır, yaxşı xatirələr olur və yaxud da ki, qorxulu xatirələr olur, bu da olur. Getdiyimiz ölkələrdə orayla bağlı, məsələn, səhnədə də o xatirələr, yaxşı xatirələr olur. Əcnəbi musiqi sevərlər Azərbaycan muğamı ilə bağlı sizdən daha çox nəyi soruşurlar? Bizim kamança ilə, tarla çox maraqlanırlar. Xüsusən kamançanın səsi üçün qəribədir, onlar deyirlər ki, bu insan səsinə bənziyir. Bizim o oxuduğumuz o zəngulələr, xırdalıqlar, onları soruşurlar ki, bu necədir, bunu necə eləyirsiniz? Bu məktəb, mən məsələn yadımdadır ki, Varşavada bir festivalda idim, böyük bir festival idi, amma tək getmişdim. Orada nə tar, nə kamança, elə dedilər ki, tək getməlisən, tək də getdim. Orada bir səhnədə çıxdım, sarı gəlin oxudum. Qavalla. Özümə bir dəm verdim birdən, sarı gəlin oxudum. Bir parça bir
qəzəli muğam üstündə ifa elədim. Və sonra da bir üstündən də bir başqa mahnı oxudum. O mahnı da yadımdadır. Deməli, Cahangir Cahangirovun bizim gözəl bəstəkarımızın bir mahnısı var. Yüz qızdan birini sev... Onu... Bana bana gəl. Bana bana gəl. Həmin bax, bu balaca bir 10 dəqiqəlik elə bir çıxış idi də. İnanırsınız, mən səhnədən çıxdım. Bir palyaq hündür belə yaraşıqlı, həm də belə qəşəng də oxuyurdu, vokalist idi. Bir nəfər mənə yaxınlaşdı. Deməli, bu məndən qabaq çıxış eləmişdi. Məndən qabaq. Təsəvvür eləyin, skripkanı çaldı, profesional, çox gözəl, belə əla, necə desə, çaldı, qoydu yerə. Saksafonu götürdü, çox gözəl, profesional şəkildə ifa elədi skripkara, saksafonara. Bunu da, saksafonu da yerə qoyandan sonra mikrofonu götürdü, çox gözəl bir vokal belə səslə, gözəl bir əsər də oxudu. Qoy dedim ki, mən də tək indi çıxıram, bu da ansambuldan oxuyur. Mən çıxdım tək oxudum, çıxdım bayra, gəldi yaxınlaşdı mənə ki, bu nədir siz ifa elədiniz? Mən də başa saldım ki, bu bizdə bir janrdır, muğam janrıdır, belədir, belədir, belədir. Dedi ki, mən bir il gəlib qalsam Bakıda öyrənə bilərəm muğamı. Dedim, valla bir il biraz azdır, mən də, amma ki, hər halda sizdən asılıdır da, nəsə öyrənə bilərsiniz belə. Çox maraqlandılar. Sonra... Elə həmin, yəni siz ona heyrətlə baxırdınız, amma əslində o sizə heyrətlə baxdı. Əslində ona heyrətlə baxdı, yəni belə qəribə. Mən dedim ki, nə xoşunuza gəldi. Həmin o zəngülələri deyirdi ki, bax belə elədiniz, belə xahiş elədi, bir də elədim pərdə arxası. Yəni onlarla maraqlandı. Sonra orada bir gözəl rejissor var idi. Həmin o, deməli, o tədbirin rejissoru. Sonra yemək arxasında... Ziyafət məclisində, stol arxasında mənə dedi ki, mənə üçün maraqlıdır Azərbaycan. Mən heç vaxt olmamışam Azərbaycanın mədəniyyətini, yəni bilmirəm, görməmişəm, nə bilim, mənə üçün maraqlıdır belə. Amma söhbət əsnasında dedi ki, sizin Azərbaycan mədəniyyəti qat-qat qədimlərə gedir. Dedim, oxu siz dediniz, mən bilmirəm mədəniyyəti. Dedi, yox, bilmirəm bilməyini, amma sizin oxuduğunuz 10 dəqiqəlik var idi ya, o nəsə oxudunuz. O oxumaqda mən gördüm ki, siz çox qədim mədəniyyətə malik bir xalqsız, millətsiz. Qəribədir, bu muğamın gücüdür. Ya mən demirəm, əstəğfurullah. Əbəs yerə demirlər ki, Teyyib müəllim, musiqi sərhəd tanımır. Əlbət ki, bəli. Musiqi sərhədləri aşır. Belə xatirələr çoxdur, yəni yadımda qalan çoxdur. Əziz dinləyicilər, bir daha xatırladım ki, xalq artisti Teyyib Aslanovla bugünkü verilişimizdə həm söhbət olmuşuq. Teyyib müəllim, siz həm də qədim musiqi alətləri ansamblının solistisiniz. Bu ansambl özəlliyi ilə seçilən bir ansambldır. Orada qədim musiqi alətləri var və müşayiət məsələləri hamısı yenidən bərpa olunan qədim musiqi alətləri ilə olur. Sizin o ansamblə gəlişiniz necə olur? 2001-ci ildən mən oran solistiyəm, artıq 19 ildir, 20-ci ilə keçir. Gəlişim belə oldu ki, bizim çox gözəl kemança ifaçımız, Respublikan xalq artisti, mən böyük sənətkar deyirəm ona, Munis Şərifov. Mənə 2001-ci ildə belə bir təklif elədi ki, bəs mən bilirdim ki, o ansambl var, qədim musiqi alətləri ansamblı, ki, bəs bizim bir səfərimiz var Fransaya. Strasburg'a, yani Strasburg şehrinde bəs belə bir 2-3 konsertimiz var. Onda oran solisti, elə indiyənəcən, yani biz bir yerdə işləyirik. Əməkdar artistimiz, gözəl ifaçı, gözəl insan Nuriyə xanım Hüseynova. O tək solisti idi, bir nəfər də, yani ki, elə bil ki, qadın solisti var idi, bir dənə də kişi solisti istəyirdilər. Mənə təklif olundu, mən də təklifi qəbul elədim və rəhmətli Məcnun müəllim, Professor Xalq Artisti Məcnun Kərimov bizim ansamblın rəhbəri idi. Tanış elədi oyla məni, məşqlərə gəldim, nəsə bəyəndilər və biz gedəsi oldu orada. Elə artıq orada səfərdə olanda Məcnun müəllim rəhmətli mənə təklif elədi ki, bizə bir solist lazımdır ştatda. Yəni işləyərsən dedim, işləyərəm. Və o vaxtdan işləyirəm. Bu gəlişim belə. Və qədim mahnılar oxuyursunuz. Xalq mahnıları, əsasən xalq mahnıları, onsuz da bizim xalq mahnılarının demək olar ki, əksəriyyəti qədimdir. Düzdür, belə təzələr də var. Təzələr ki, yəni yaşının az olması da, yəni deyək ki, amma elələri əsrin var ki... Əsrin əvvəllərində yaranır. Bəli, elə xalmahlarımız var ki, 100-100-dən də çox yaşı var. Amma olur ki, bəstəkar mahlıları da ifa edirəm. Yaxşı bəstəkar mahlıları nə olsun ifa etmək olar elə həmin ansamda. Yəni, əsas odur ki, o mahnı
o aletlerin səsində səslənsin. Teyyub müəllim, insan həyatının növbəti mərhələsi məhz onun ailə qurması ilə bağlıdır. Mən deyərdim ki, əvvəlan onu ki, yəni hər şeydən əvvəl gəlir ailə, hətta sənətdən qabaq. Yəni birinci ailədir, insan üçün ailədir, ailəsi möhkəm olmalıdır. Sonra bəzən eşidirsən, görürsən, elə adam var deyir ki, mən ailəmi sənətimə qurban. O mənlik deyil. Yəni ki, birinci ailə, sənəti ailəyə qurban verə bilərsən. Ailəli sənətə yox, heç vaxt ola bilməz. Ancaq onu deyə bilərəm ki, çox xoşbəxtəm ki, mənim bu sənətdə olmağım, yəni, bilirsiniz necədir, sənət adamlarının ailəsi onları başa düşməlidir. Çünki biz, çətindir bizim sənət adamları üçün. Yəni, ola bilər ki, heç mən, məsələn, indi deyirsiniz səfərlər, bir həftə görsən olmuram. Və yaxud da ki, studiyalara gedirsən səhərdən axşama zəmi, yaxud da gecədən səhərə qədər. Bunların hamısını başa düşülməlidir ailədə. Birinci sənə ailən başa düşməlidir və çox xoşbaxtım ki, bütün bu ağrı acılara, çətinliklərə sinə gəlib dözüblər və başa düşüblər məni. Bu ilə ən önəmli olan şeydir ailədə. Və oğlunuz dünyaya gəldi ata olmaqla. Məsuliyyətiniz artdı, elə deyil, deyib məlum. Sözsüz ki, artır, məsuliyyət artır əlbət ki. Bilirsiniz, nəyinsə dəyişməsini demirəm. İndi yaxşı deyirsiniz ki, məsuliyyət artır. Yəni, əsas odur ki, o məsuliyyəti başa düşəsən, anlayasan, evladların düzgün tərbiyə alması, əsasən tərbiyə almasında atalardan çox, anaların daha çox rolu var. Yəni, çünki ata çölçüdür də, səhər çıxır, axşam gəlir, ana ilə daha çox vaxt keçirirlər evladlar. Yəni ona görə deyirəm, anaların əziyyətini dammaq olmaz. Çünki anaların həm ümumiyyətlə ailədə anaların əziyyəti daha çoxdur. Deyim ki, nəinki ataların. Atalar, düzdür, atalar az iş görmür, amma gedir, işləyir, gəlir. Amma anaların əziyyəti böyükdür. Uşağın elə dünyaya gəlməsi, üzr istəyirəm, yəni bu. Ondan sonra onları tərbiyəsi, böyütməsi, gecə oyaq qalması. Atalara nə var ki, bir də gördünüz, oyanmadı gecə. Amma uşaq ana ilə daha çox olur. Ona görə deyirəm ki, anaların əziyyəti böyükdür. Yəni, bir bəy olaraq bu etirafları sizdən eşitmək doğrudan da çox xoşdur. Əziz dinləyicilər, olan həqiqətən çox xoşdur. Yəni... Çox sağ olun. Və övladlarınızdan istəyirəm biraz danışasınız, Teyyub müəllim. Uşaqlarınıza olan o tərbiyə metodu içərisində hər hansı bir cəzalarınız olubmu? Elə bir, yəni, böyük, qlobal cəza olmayıb. Uşaq vaxtı indi, elə mən də uşaq olmuşam da, indi nadinciliyimiz olub. Uşaqdılar da, uşaq, biz niyə görə deyirlər uşaq? Uşaq uşaqlığını yaşamalıdır. Nadincilikləri olub, sözsüz ki, olub ki, səs ucaldırsan, sonra başa salırsan, belə bunlar olur. Amma bəlli bir yaşa qədər, ondan sonra artıq özü başa düşür ki, nə olar, nə olmaz. Oğlum bu sənətdədir, profesional piyanoçudur, cazla məşğuldur, caz piyanoçudur. Mədəniyyət və İncəsənət Universitetinin Estrada Kafedrasının müşayiətçi müəllimidir. Qızım Bakı Dövlət Universitetinin fizika fakültəsini bitirib, belə bu qədər. Övladlarınıza ən çox dediyiniz söz, ən çox verdiyiniz məsləhət hansıdır? Ümumiyyətlə, nə yaxşı, nə varsa hamısını mən nəsiyyət edirəm onlara. Yəni, ədalətli olmaq, heç kəsin haqqını girməmək, haqqını yeməmək, sonra düzgün olsunlar, sözsüz ki, ayıq olsunlar, göz açıq olsunlar. Bunlar hamısı Allahı sevsinlər birinci. Yəni, bunu demək lazımdır evladı. Allahı sevsinlər. Allahı sevən, imanı olan insanın yəni, heç kəsə pisliyi dəyməz, inanın. Yetər ki, o Allahı tanısın, birinci özünü tanısın, Allahını tanısın və başa düşsün ki, haq nədir, ədalət nədir, halal nədir, haram nədir. Bunları başa düşən insan heç vaxt heç kəsə pisliyi eləməz. Mənim düşüncəmdir bu, yəni mən, estağfurullah, mənim düşüncəm deyəndə elə belə düşünüblər ata-babalarımız da. Yəni, mən də çalışmışam ki, o yolla özüm də, evladlarıma da, yəni, onu aşılayım.
sizin oğlunuz cazla məşğul olur. Bəli. Amma siz muğamla. Bəli. Fərqli-fərqli janrlardır. Fərqli deyirəm, amma bizim unudulmaz sənətkarımız Vaqif Mustafazadə cazla muğamın sintezini yaratdı. Və mən elə gəlir ki, sizin evinizdə də həm caz, həm də muğam səslənir. Onun seçiminə necə yanaşdınız? Onun seçiminə yaxşı yanaşdım. Yəni, çox normal. Yəni, əslində o uşaqlıqdan ki, piyanoya məşğul idi, fortepiano ilə. Yəni, o uşaq yaşlarından deyirdi ki, mən caz xoşlayıram, caz çalacağım. Mənə belə gəlirdi ki, yəni, hələ uşaqdır, hələ bilmir. Yəni, çox şey dəyişə bilər. Amma, yəni, deməli, əqidəliymiş ki, gəldi əqidəsində, yəni, elə cazla da məşğul oldu. Caz, muğab deyirsiniz, əslində, cazla muğamın arasında oxşar cəhətlər çoxdur. Çoxdur, həddindən. Çünki o da sərbəst improvizallar üstündə qurulur, kökü var. Sözsüz ki, kökü var, kökü olmalıdır. Onun da kökü var, muğamın da kökü var. O da kök üstündə, özül üstündə sərbəst improvizallar var. Bizdə də özülün üstündə improvizallar var, eləməlisən, yəni eləyə bilirsənsə, gücün çatırsa elə. Yəni, oxşar cəhətlər çoxdur. Onların sintezi isə, siz bayaq adını çəkdiniz, bizim böyük dahi Vaqif Mustafazadənin ilk dəfə o ön özülünü qoyub, görün necə gözəl yəni səslənir muğamla caz bir yerdə vəhdəti, sintezi. Çox gözəl səslənir. Mən yəni rəhmətli Hacı Baba Hüseynovdan da onun Vaqif Mustafazadənin birgə bir layihəsi var eləyiblər. Baxırsan, görürsən ki, çox gözəl səslənir. Mən özüm də o layihələrdə iştirak eləmişəm caz qrupları ilə. O improvizələri eləmişəm. Bacardığım qədər mən də eləmişəm, bəli. Bəs gələcəkdə oğlunuzla necə? Belə bir, hər hansı bir layihədə işləmək istəyərdiniz? Var, əlbət ki, fikirlərimiz var. İndi əsas odur ki, salamatçılıq olsun hər şey. Qoy salamatçılıq olsun dünyamız, məmləkətimiz, sağlam insanlarımız sağlam olsunlar, salamat olsunlar, sonra bütün işlər düzələr. Deyib mənim, bir evdə iki musiqiçi var və əlbəttə ki, onlar bir-birlərinə məsləhətlər də verirlər. Oğlunuz sizin ifalarınıza necə yanaşır? Yaxşı, yaxşı yanaşır. Hətta deyim sizə ki, mən onun sözlərinə qulaq asıram. Yəni, iradları da olur hərdən. Yəni, irad nə mənada? İrad yəni ki, bu musiqi belə olsa daha yaxşı olar, belə olsa daha yaxşı olar. Bu ifa belə yaxşıdır. Mən hətta soruşuram, tək ondan yox, elə evdəkilərin hamısı musiqi zövqü var, ona görə hətta nəsə təzə bir şey eləyəndə oxuyuram. Deyirəm ki, bir qulaq asın görün bu necədir. Bu zəngulə belə yaxşı olar, belə yaxşı olar. Mənim üçün tamaşaçı rəyi maraqlıdır. Hərəsinin öz fikri olur, onlardan özüm nəticə çıxartmağı bacarıram, yəni bilirəm ki, hansı necə ola bilər. Gənclərlə ümumiyyətlə razılaşmaq lazımdır, çünki gənclərin içində çox gözəl fikirli musiqiçilər var, çox gözəl fikirli, tək musiqidə yox, ümumiyyətlə, gözəl istedadlı gənclərimiz var. Həm də müasirlik söhbəti var axı, yəni onlarla məsləhətləşib, onlarla danışıb, onların fikrini öyrənmək önəmlidir, önəmlidir. Mənim üçün şəxsən önəmlidir, həm öz sənətimdə, həm də bir başqa sahə olur olsun, yəni həm də özüm də öyrənirəm də. Onlarla söhbət edirəm, özüm də nəsə onlardan götürürəmsə, deməli, öyrənirəm. Sizə təşəkkür edirəm. Ümid edirəm ki, gələcəkdə yeni-yeni layihələriniz olacaq, yeni-yeni işləriniz olacaq. Bayaq dediyiniz kimi, tək ömrümüz, həyatımız sağlam keçsin. Sonda bizim verilişimiz üçün ənənəvi olan bir sual var ki, mən onu sizə verməliyəm. Siz özünüz nə vaxt hiss etdiniz ki, daha balaca uşaq deyilsiniz? Deməli, gəncliyim, tələbəçiliyim müharibə dövrünə düşdü. İlk Qarabağ müharibəsi dövrünə, elə bil ki, 90-cı illərin əvvəllərinə, bəlkə də onda başa düşdüm ki, artıq bu çətinlikləri görəndə çətin dövr idi. Doğrudan çox çətin dövr idi. Yəni, bir tərəfdən müstəqilliyimiz var idi. Təzə müstəqil respublika idiq. Hər şey o dərəcədə də yaxşı deyildi. Ona görə hər sahədə çətinlik olduğu kimi bizim də sahədə çətinliyimiz var idi. O çətinlikləri görə-görə, sinə gərə-gərə yəni böyümüşəm mən. Fikirləşirəm ki, elə bəlkəm də həmin vaxtlarda başa düşdüm ki, uşaq deyiləm. Ailənin çətinliyi, ailənin qayğıları. Yükü, qayğıları
istər istəməz insanı böyüdür birdən-birə. Birdən-birə böyüdür. Yəqin ki, o illərdə olub hiss elədim ki, böyüdüm. Çox sağ olun. Çox sağ olun verilişinizə görə. Nəinki burada, yəni arzulayıram ki, o işğaldan azad olmuş torpaqlarda çəkilişlər eləyəsiniz, orada verilişlər eləyəsiniz, həm radio, həm televiziya verilişləri olsun və biz də böyük məmnuniyyətlə öz payım edirəm. Mən də böyük məmnuniyyətlə gələrəm o verilişlərə inşallah. Çox sağ olun, Teyyib müəllim. Təşəkkürümüzü bildiririk sizə. Əziz dinləyicilər, dəyərli dostlar, bugün bizim qonağımız, xalq artisti, sevimli xanəndəmiz Teyyib Aslanov oldu. Biz onunla həm uşaqlığı, həm də evlatları haqqında danışdıq. Uşaqlığın son gecəsində bugünkü söhbətimiz sona çatır. Sizinlə mən idim Pərvanə Nadirqızı. İnşallah növbəti verilişlərdə görüşmək ümidi ilə.